Tarixdə ilk dəfə olaraq Azərbaycanda futbol üzrə Avropa Çempionatının final mərhələsinin ilk oyunu keçirilib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva A qrupunun Bakı Olimpiya stadionunda keçirilən Wales-İsveçrə maçına baxıblar. Qeyd edək ki, Avropa Çempionatının 60 illik yubiley münasibətilə Avro 2020-nin oyunları müxtəlif ölkələrdə təşkil olunacaq. Bakı Olimpiya Stadionu A qrupu çərçivəsində iyunun 16-sında Türkiyə-Uels, iyunun 20-sində isə Türkiyə-İsveçrə oyunlarına da ev sahibliyi edəcək. İyulun 3-ündə isə Bakıda 4-də 1 final mərhələsinin bir qarşılaşması olacaq.